Sağlam həyat nədir sualına cavab tapmağa çalışsaq, bir-birindən fərqli fikirlər eşidəcəyimiz mütləqdir. Onu həyat tərzimizi dəyişməklə qoruya biləcəyimiz nemət adlandırsaq, yəqin ki, yanılmarıq. Kimlər üçünsə günə uğurlu başlanğıc, kimlər üçünsə fiziki və emosional, ha belə sosial rifah halının göstəricisi olan sağlam həyat tərzi özündə nələri ehtiva edir? Bugünkü buraxılışımızda sağlam həyat, düzgün qidalanma ilə idmanın vəhdətindən danışacaq. Sağlamlıq insanın əmək qabiliyyətini təyin edən, fərdin ahəngdar inkişafına təminat verən ilk və ən mühüm ehtiyacdır. Hesablamalara görə sağlamlığımızın 10% genetik faktorlardan, 20% ətraf mühitdən, 10% tibbi xidmət, 60% isə sağlam həyat tərzindən asılıdır. Sağlam həyat tərzinin əsas elementlərinə düzgün qidalanma, fiziki aktivlik, sağlam yuxu, şəxsi gigiyena, zərərli vərdişlərdən imtina və psixi sağlamlığın möhkəmləndirilməsi aiddir. Sağlam həyat tərzi dedikdə, bura sağlam və balanslaşdırılmış qidalanma aiddir və eyni zamanda fiziki aktivlik. Sağlam maraqlama dediyimiz zaman hər kəsə individual olaraq təbii ki, kalori hesabı, ondan sonra istərsə hər gün ortaq axşam yeməklərinin düzgün tərtibatı, burada makro-mikro elementlərin düzgün insanın sağlamlığına uyğun şəkildə təyin olunması nəzərdə tutulur və onurğa sütunu təbii ki, bu mikro və makro elementlər sayılır. Sağlam həyat tərzinə keçid etmək istəyənlərə məsləhətim odur ki, kiçik hədəflər qoyun qarşınıza. Ən əsas məsləhətlərdən biri odur ki, çevrənizə diqqət edin. Əgər çevrəniz tənbəldir, çox yiyəndirsə, təbii ki, bu şəraitdə sizə çətin olacaq. Çalışın ki, məsələn, deyim, idmanla məşğul olmaq istəyirsiniz, sağlam həyata keçmək istəyirsiniz. Bununla bağlı jurnallar oxuyun, internetə məqalələr araşdırın. Yəni, daima fokusunuz bunun üzərində olsa, əgər daha tez nəticə əldə eləmiş olacaqsınız. Sağlam bədəndə sağlam ruh olar deyirik. Bizim bədənimiz də bizim ruhumuzun evidir. Yəni biz bədənimizi sağlam şəkildə saxlamalıyıq ki, ruhumuz da sağlam olsun, gümrah olaq, həyata baxışımız dəyişsin. Sağlam həyat tərzinin təməlində düzgün qidalanma ilə idmanın vəhdəti dayanır. Düzgün qidalanma sağlamlığın təməl prinsipidir. Çünki vitamin, mikroelement, minerallar və həyat enerjisini qidalardan alırıq. Sağlam qidalanmada zülal və karbohidratlardan, ha belə yağlardan istifadə qədərində olmalı, sərf etdiyimiz enerjinin bərpa etdiyimizə nisbəti pozulmamalıdır. İlk növbədə qidalanmanın ən optimal rejiminə əməl etmək şərtdir. Pəhrizdə doğru bildiyimiz yanlışlar əslində çoxdur. Əsas məqamlara biz diqqət yetirsək, bunlar pəhriz zamanı monotip qidalanma, yəni ancaq bir qida növünü seçib qidalanmaq sayılır, bu tamamilə yanlışdır. Pəhrizdə tamamilə çörək yığışdırmaq, bu da tamamilə yanlışdır. Çörək əvəzinə keçəcək qidalar var ki, bunlar qarabaşaqdır, düyüdür və digər bu kimi karbohidratlı məhsullardır ki, çörəyi tamamilə həyatdan çıxartmamaqla da siz sağlam həyat tərzinə sahib ola bilərsiniz. Pəhrizin effektivliyinə xələl gətirən əsas amil həyatı az hərəkətlik və ətalət içərisində keçirməkdir. Qısası, fiziki aktivlik sağlam arıqlamaq istəyənlər üçün ikinci nəfəs olmalıdır. Qeyd etmək yerinə düşər ki, kifayət qədər fiziki aktivliyi olan şəxslər xroniki xəstəliklərə daha az məruz qalır və əksinə, oturaq həyat tərzi sürən insanlar kökəlməyə və müxtəlif xəstəliklərə tutulmağa daha çox meyilli olurlar. Odur ki, idmanı pəhrizsiz, pəhrizi idmansız təsəvvür etmək qeyri-mümkündür. Qida qəbulu vərdişlərini dəyişməklə, individual özəlliklərə görə pəhriz növü seçmək isə istənilən nəticəni daha əl çatan edir. Fiziki aktivlik ümumiyyətlə idman pəhrizin istənilən mərhələlərinə tövsiyə olunur. Doğru biliminin əksində bəzi insanlar düşünür ki, müəyyən bir çəki itirim və daha sonra idmana başlayaram, əzələ kütləmi daha da artıram. Bu tamamilə yanlışdır. Biz fiziki aktivliklə lazımı qədər enerjini itirəriksə, o zaman keyfiyyətli formada yağdan biz çəki itirmiş olaraq, eyni zamanda əzələ kütləmizi itirməmiş, hətta artırmış olaraq. Dolayısıyla pəhrizə başlayan biz bütün kəslərə həyat tərzinə çevirməklərini tövsiyə edirik bunu. Yəni, mən sadəcə indi pəhrizdəyəm, müəyyən bir yürüyüş edim, idman edeyim, sonra bıraxım. Belə bir şey, belə bir qayda tövsiyə olunmur. Yoxdur. Arıqlamaq istəyənlər üçün hansısa bir idman növünün fərqi yoxdur. Yəni, istədikləri idmanı seçib, ona məşğul olmalıdırlar. Əsas arıqlamaqlarına kömək olan faktor odur ki, qidalanma.
Psixoloji hazırlıqsız məşq etməyin faydasız olduğunu deyən Pilates bu idman növünün ağılla bədənin ahənginə xidmət etdiyini vurğuluyurdu. Pilatesdə xüsusi diqqət qarın əzəllərinə yönəldildiyindən qəbul edilən qida tam həzm olunmalıdır. Nə yeməyinizdən asılı olmayaraq, mütəxəssislər məşqdən 2 saat əvvəl qidalanmanı məqbul sayır. Məşqdən əvvəl qəbul edilmiş karbohidrat və zülallar, habelə yüksək keyfiyyətli yağlar bütün məşq boyu toxluq hissini qorumağa yardım edir. Ən çox maraq göstərilən idman növlərindən biri də pilatesdir. Bu idman növü ilə kimlər məşğul ola bilər və ümumiyyətlə pilateslə məşğul olanlar pəhriz zamanı nəyə diqqət etməlidirlər? İdmansız dieta və dietasız idman effektivdirmi? Pilates 20-ci əsrin əvvəllərində Joseph Pilates tərəfindən reabilitasiya məqsədi ilə hazırlanmışdır. Pilatesin 6 prinsipi var. Bunlar konsentrasiya, kontrol, mərkəzləşdirmək, axıcı hərəkət, qətilik və nəfəsdir. Bir çoxlarımız yanılırıq ki, nəfəs öndə gəlməlidir. Hətta ilk məşqlərə gələndə soruşurlar ki, harada nəfəs alım, harada nəfəs verim. Amma unudurlar ki, əsas ən önəmlisi odur ki, hərəkəti düzgün texnika ilə yerinə yetirəsən və ondan sonra artıq peşəkar məşqçi sənə nəfəsi harada alıb vermək lazım olduğunu bildirəcək. Sağlam mütəxəssislər olaraq bütün insanları, formaya düşmək istəyən, araqlamaq istəyən insanları sağlam həyat tərzini aşılamalıyıq. Dolayısıyla biz sadəcə sənə pəhriz yazım, amma idman etmə deməyimizdə böyük bir yanlışlıq, səhvlik ola bilər. Dolayısıyla bir-birindən vəhdət təşkil edən iki məfhumdur. İstər fiziki aktivlik, istər doğru qidalanma. Həyat fəlsəfəsi əsasən yoga üçün deyirlər. Pilates isə yoganın, baletin, boksun və s. idman növlərinin toplusudur. Yəni, bu Joseph Pilates bir neçə idman növünə məşğul olub, içində akrobatik olub, güləş olub, boks olub, yoga olub və bunların toplusundan belə bir proqram hazırlayıb, öz metodunu hazırlayıb və deməzdim ki, həyat fəlsəfəsidir, amma sırf məşq kimi də baxmaq biraz səhv olar. Pilatesin əsas prinsiplərinə diqqət, mərkəzləşdirmə, idarə, nəfəs, dəqiqlik və axıcılıq aiddir. Klasik pilatesin təməlində 34 baza hərəkət dayanır ki, məşq zamanı alətlərin olub-olmaması əldə etmək istədiyiniz nəticəyə bağlıdır. Bədənimizə müsbət təsirləri olardı ki, ilk növbədə duruşumuz dəyişir, öz güvənimiz artır, yuxu rejimimiz qaydasına düşür, daha pozitiv oluruq. Əgər onurğa problemləriniz varsa, onlardan qurtulmuş olursunuz. Təbii ki, bu problemə görə dəyişir. Yəni, istənilən halda ya problemin qarşısını alacaq, ya onu həll eləyəcək, amma ilerləməsini qarşısını alacaq. Özün idarə və disiplin digər idman növləri kimi pilatesində başlıca şərtidir. Əgər davamlı şəkildə pilatesin özəyini təşkil edən bu prinsiplərə ciddi əməl olunarsa, bədəninizin elastikliyi artar, qan dövranınız yaxşılaşar, orqanizminizi hiss etməklə yanaşı fikir və düşüncələrinizi də nəzarətdə saxlaya bilərsiniz. Bu idman növünün unikallığı ondan ibarətdir ki, yaşından, fiziki hazırlıq səviyyəsindən, cinsiyyətindən asılı olmadan hər kəs bu idman növünə məşğul ola bilər. Sadəcə burada insanlar bəzən yanılır ki, getdim pilatesə, ancaq nəfəs aldım, nəfəs verdim, budur. Xeyr, o deyil. Hər səviyyəyə uyğun məşqlərimiz var. Necə ki, məktəbə getdim, məktəb hamı üçündür. Sadəcə siniflər dəyişir. Birinci sinifdə başqa bir proqram verilir, 5-ci də fərqli, 11-də fərqli. Bu, sənin artıq fiziki hazırlıq səviyyənə uyğun olaraq dəyişir. Müasir dövrdə arıqlamaq istəyənlərin böyük əksəriyyəti kalori hesabı və tərəzinin göstəricisinə fokuslanırlar. Lakin bu, düzgün yanaşma deyil. Arıqlamağı düşünənlər əvvəlcə orqanizmlərini tanımalıdırlar. Sağlam arıqlama zamanı dərinin elastikliyindən tutmuş əzələ kütləsi və orqanizmin tonusda qalması nəzərə alınmalıdır. Çəki itkisi sürətinin orta hesabla həftədə 0,5-1 kg olduğunu nəzərə alsaq, bu müddət ərzində daha artıq arıqlamaq qeyri-sağlam çəki itkisi sayılır. Kalori hesab etmək əslində yanlışdır. Misal verəsə olsaq, məsələn, 300 kalori dəyərində bir fast food yanında qazlı şirin içki ilə daha sağlam qida saydığımız tərəvəzli və meyvəli və digər yanında sağlam qida saydığımız bir qabı götürsək, 300 kalori dəyərində ikisi müqayisədə tərkib etibarilə fərqlidir. Biri sağlamdır, qeyri sağlamdır, amma kalori hesabı olaraq ikisi də eynidir. Ona görə kalori hesab etmək dietada, yəni pərhizdə tövsiyələnir. Pəhriz müddətində ciddi məhdudiyyətlər nəticəsində yaranan psixoloji gərginliyi aradan qaldırma məqsədi daşıyan cheat meal bir qida qəbuluna müəyyən edilmiş zamanda istədiyimiz məhsulu yeyə bilmək anlamına gəlir. Refeed isə orqanizmi planlı şəkildə karbohidratlarla zənginləşdirmək üçün istifadə olunur. Burada genetik məlumatlardan da
çox. Bizə hər bir pasiyentin istər individual qan analizləri lazımdır, individual bioimpedans analizator ölçümünün nəticələri lazımdır. Burada nəinki boy, yaş önəmlidir. Burada pasiyentin və yaxud da hər bir kəsin əzələ kütləsi, eyni zamanda bədəndəki yağ faizi və gündəlik fiziki aktivliyi önəmlidir. Misal versək, 2-60 kg çəkiyə sahib qadını biz baxdığımız zaman biri yaxşı əzələ kütləsinə sahib, yağ faizi aşağıdır. Biri isə yağ faizi yüksək, əzələ kütləsi aşağıdır. Amma ikisi faktik olaraq 60 kg-dır. Bunlardan hansı daha sağlam olacaq? Təbii ki, yağ faizi aşağı olan. Yəni, burada kilogram boy məfhumu ikinci planda qalar əslində. Pəhriz formada qalmağın əsas üsullarından biridir. Ümumiyyətlə, pəhrizin onurğa sütunu dedikdə nə başa düşülür? Maddələr mübadiləsi, genetik xüsusiyyətlər və düzgün qidalanma rejiminə görə sağlam arıqlama necə olmalıdır? Ümumiyyətlə, pəhriz barədə doğru bildiyimiz yanlışlar nələrdir? Diyet Yunan sözü olub, yalnız arıqlama yox, bütövlükdə həyat tərzini əks etdirir. Bu, hər bir fərd üçün sağlamlığa gedən hər tərəfli, əqli və fiziki yoldur. Çəkimizi qorumaq və həyat tərzimizə uyğun qidalanma yolunda düzgün seçilmiş pəhriz köməyimizə çatır. Biz yediklərimizdən ibarətik fikrini əsas götürsək, qəbul edilən qidanın miqdarının nə qədər vacib olması bir daha sübuta yetirilir. İstər bioloji siqnala əsasən, istər orqanizmimizin belə deyək, daxilən gələn siqnalına biz qulaq asmalıyıq. Əgər, məsələn, diqqət etsək, səhər yeməyi vacibdir deyilir bizə, amma biz səhər yeməyi mütləq deyil deyirik artıq. Bu da miflərdən və doğru bilinən yanlışlardan biridir. Acılığı da orqanizm hiss etməlidir. Yəni, acı deyiləmsə, amma tutaq ki, saat 10 tamamdır və mənim səhər yeməyim zamanımsa, bu mütləq yeyiləcək deyə bir şərt yoxdur. Pəhriz növləri çox olsa da, hamıya eyni pəhriz növünü tətbiq etmək olmaz. Çünki orqanizmlər fərqlidir, yəni insanlara fərqli təsir göstərir və o qənaətə gəlinib ki, insanın orqanizminə nə düşərlidirsə, o cür qidalansa daha doğru olar. Yəni, indiki hal-hazırda pəhriz növləri demək olar ki, insanın özünə həvalə olunmuş bir pəhrizi seçir hər bir insan. Ekstremal diyetlər deyilən zaman adından bəlli olduğu kimi çox ekstremal bir hala sala bilər bizim orqanizmimizi və oradakı sürətli çəki itkisi bizim yağdan deyil, eyni zamanda əzələ kütləsi itkisi ilə nəticələnə bilər ki, biz bu zaman immun sistemimizi zəiflədə bilərik və bir çox xəstəlikləri qapı açmış ola bilərik. Dolayısıyla biz qısa müddətdə böyük rəqəmli çəkilər itirməkdənsə, pəhrizi həyat tərzinə çevirib, sağlam qidalanıb və sağlam həyat tərzinə fiziki aktivliyə də əlavə etməliyik. Təməl prinsipləri gənc yaşda qoyulduğundan bu illərdə sağlam həyat tərzini formalaşdırmaq daha məqbul sayılır. Əgər müqəddəs Ramazan ayında sağlam həyat tərzinə keçid etmisinizsə, o zaman diqqət etməli olduğunuz məqamlar bunlardır. Ac qalmaq və ac qalaraq biz orqanizmimizin səsini dinləməliyik. Burada aclıq hormonu leptinin işinə mani olmamaq üçün heç olmasa Ramazandan sonra belə 5-6 saatdan bir qidalanmalıdır həmin şəxslər ki, burada istər insulin hormonu, istər glukagon, istər leptin hormonu təbii formada işləsin və dünyada sadəcə indi son zamanlar insulin rezistentliyindən başqa leptin rezistentliyi də burada rol oynayır ki, leptin hormonu toxluq və yağ yandıran hormonu bir çox insanlarda gizli formada bunun rezistentliyi yəni baş verir. Dolayısıyla istər Ramazan ayında, istər Ramazan ayından sonra belə qidalanmada bayaq dediyiniz kimi saatla və miqdara da çox diqqət etmək lazımdır. Balanslaşdırılmış və sağlam pəhrizin əsasını təşkil edən amillərdən biri də sağlam qida piramidasıdır. Sağlam qida piramidası az öncə sizinlə müzakirə edirik. Biz hər bir ölkəyə və hər bir xalqa individual olaraq təyin olunan bir şeydir. Sağlam qida piramidasının alt hissəsində karbohidratlı qidalar birinci 50-55%-ni təşkil edir. Bu qidalara aiddir. İstər çörək, istər digər karbohidratlı qidalardan qarabaşaq, düyü, kartof, makaron və s. Daha sonra zümrəli məhsullar gəlir, daha sonra yağlı məhsullar, vitamin, mineral, su. Yəni, bu piramida azalan sırayla bu formada davam edir. Yenə də burada piramida bir nisbi xarakter daşıyan məlumat verir bizə. Hər zaman olduğu üçün biz deyirik ki, piramidada da belə individuallıq əsas rol oynayır. Düzgün qidalanma həyat keyfiyyətini, sağlamlığı, əhval-ruhiyyəni, əmək qabiliyyətini, maddələr mübadiləsini, bu və ya digər orqan və sistemlərin dolğun fəaliyyətini təmin edir. Bir sıra qeyri-infeksion xəstəliklərin və halların qarşısını almağa imkan yaradır. Bazal metabolizmi nədir? Hər bir şəxsin
sükunət halında, istirahat halında sərf etdiyi enerjidir. Yəni aşağı kalorili diyetler olduğu zaman, eyni zamanda birdən-birə kəskin olaraq qidamızdan hər şeyi çıxartdığımız zaman sadəcə insanlar ki, su ilə qidalanır və ya da qarabaşaq üzərinə qatıq əlavə edərək yeyir. Bunlar təbii ki, böyük yanlışlardır. Dolayısıyla bizim orqanlarımızın, bizim bütün orqanizmimizin daha yaxşı işləməyi üçün çox aşağı kalorili diyeti tövsiyə eləmişdir. Veganlıq və vegetarianlıqla bağlı bir çox miflər mövcuddur. Ümumiyyətlə, bu iki məfhum arasında fərq nədən ibarətdir? Vegetarianlıq sadəcə qida pəhrizidir, yoxsa həyat fəlsəfəsidir? Latınca vegetus, yəni ət yeməmək mənasını verən vegetarianlıq 7 fərqli qrupda birləşən qidalanma mədəniyyətidir. Qida növlərindəki məhdudiyyətlərə görə fərqlənən vegan pəhriz vegetarianlığın ən ciddi formasıdır. Veganlar vegetarian hesab edilərkən vegetarianları vegan adlandırmaq olmaz. Vegan vegetarianlığın daha irəliləmiş çətin bir növüdür. Çünki vegetarianlar sadəcə onu qida, bir pəhriz şəklində qeyd edib yaşayırlar o həyatı. Ancaq veganlar isə artıq bunu öz geyimlərində, öz əşyalarında, ev dekorlarında, yəni çalışırlar kosmetoloji vasitələrdə, çalışırlar ki, heyvan və heyvandan alınan məhsullardan istifadə olunmasın. Vegetarianlıq deyəndə biz başa düşürük bitkilərlə qidalanan bir insan. Yəni təbiətdə yetişən bizim təbiətimizin bizə verdiyi bitkilərdir, bunlara paxlalardır. Yəni bütün nə görürüksə bunlarla qidalanan bir insan nəzərdə tuturuq. Pifaqor pəhrizi dedikdə isə Yunan filosofu olan Pifaqorun bu bir həyat tərzi olub. Demək olar ki, o pəhrizin araşdırmalar onu göstərir ki, pəhrizin banisi də o sayılır. İndi hal-hazırda dieta deyilən bir hamı arıqlamaq istəyir. Yəni bu bir insanlar üçün bir tendensiyadır, dieta sözünü istifadə edirlər. Ancaq bunu ilk olaraq Pifaqor öz həyat tərzində tətbiq edir. Antropoloqların fikrincə 2,6 milyon il əvvəl ət yeməyə başlayan insanın ondan imtinası da təkamül dövrünü yaşayır. Vegetarianlığın tarixi isə eramızdan əvvəl 500-cü illərə gedib çıxır. Heyvan mənşəli qidalardan imtinanı irəli sürən qədim Yunan filosofu Pifaqor ilk vegetarian kimi tarixə düşüb. Vegetarianlıq özü növlərə bölünür. Məsələn, lakto vegetarianlıq var, hansı ki orada yumurtadan və süddən qidalanırlar. Fleksitarianlar var, onlar gec-gec, yəni həftədə bir dəfə ət yeyirlər və pesto vegetarianlar var ki, onlar isə necə qidalanırlar? Süddən və balıqdan istifadə edirlər. Amma veganlıq dedikdə, vegan artıq bir yaşam fəlsəfəsidir, yaşam bir düşüncədir. Yəni siz artıq öz həyatınıza tətbiq edirsiniz onu. Pifaqorun qızıl kanonları sırasında mədədə narahatlıq yaradan bütün məhsullara yox demə də yer alır. Bu da öz növbəsində yalnız bitki mənşəli qidalardan istifadəyə çağırışı idi. Qərbdə vegetarian pəhriz bu gün də onun adı ilə bağlıdır. Daha sonra bu cərəyan Budda tərəfindən davam etdirilib. Bir yola çıxanda maraqlıdır ki, sonunda sizi nə gözləyir və irəlilədikcə artıq sən veganlığa doğru gedirsən. Bu veganlıq da artıq sənin ruhuna keçir, sənin həyat tərzinə keçir, həyata baxışını dəyişir. Ona görə, yəni, məncə mənfi tərəfi yoxdur. Sadəcə miflər çoxdur. Bu miflər də insanı qorxudur və düşünürsən ki, müsbətdən çox daha mənfi tərəfləri var. Əslində bunlar hamısı həyat tərzidir və biz vegan vegetarianlığa baxsaq, vegetarianlığın bir qoludur veganlıq. Belə ki, vegetarianlığın bir çox qolları var ki, bunlar, məsələn, lakto-vegetarianlıq var, lakto-ovo-vegetarianlıq var, ovo-vegetarian var, pesketarian var, eyni zamanda veganlıq var. Bunların hamısını biz açsaq bir xeyli zamana ehtiyacımız olacaq, amma veganlarda, yəni heyvani mənşəli heç bir şey istifadə etmirlər. Bunlar istər süd məhsullarıdır, istər adicə baldır, istifadəsi qadağandır. Vegetarianlıqda isə sadəcə olaraq ət-vət məhsulları istifadə olunur. Bir insan düşünürsə vegan ya vegetarian olmağa, o əsasən balanslı şəkildə qidalanmalıdır. Çünki kör-kəranə mən vegetarian olmaq istəyirəm və burada onun hemoqlobini aşağı düşə bilər, yəni bəzi xəstəliklər əmələ gətirib çıxarda bilər. Ona görə insan balanslı şəkildə qidalanmalıdır. Günlərlik rasionunda çərəzlərdən istifadə eləməlidir, quru paxlallardan istifadə etməlidir, yaşıllıqlardan çox yemək lazımdır. Balanslı şəkildə qidalanda
heç bir xəstəliyi, heç bir mənfi fəsadlara gətirib çıxartmır. Qarşıya çıxan bəzi problemləri ekoloji mühiti nəzərə almasaq, demək olar ki, sağlam və düzgün qidalanma birbaşa insanın özündən asılıdır. Sağlam həyat tərzi nə keçici dəbdir, nə də xoş əyləncə. Bu, özü və dünya ilə harmoniyada olmaq istəyənlər üçün seçilmiş bir yoldur. Bəli, sağlamlıq bir seçimdir, həm də hər gün etdiyimiz düşünülmüş bir seçim. Seçimimizin düzgünlüyünə isə sağlamlığı həyat tərzinə çevirə bildiyimizdə əmin ola bilərik. Sağlam həyat tərzinizin qeydinə qalan bildiyiniz kimi deyil komandası yeni mövzunun axtarışına çıxır. O zamana qədər bilmədiklərimizi birlikdə öyrənək ki, sonda elə bildiyimiz kimidir deyə bilək.